Xaçmaz sakininin əllərini bağlayıb foto şəkillərini çəkərək yayacağı hədəsi ilə 3500 manat alan şəxs saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Belə ki, martın 20-sində Xaçmaz rayon sakini Elgün Kərimov rayon polis şöbəsinə ərizə ilə müraciət edərək ötən il oktyabr ayında həm yerlisi Aydın Əlislamovun oğurluq məqsədi ilə həyətinə girməsini, onun əllərini bağlayıb foto şəkillərini çəkərək yayacağı hədəsi ilə 5000 manat pul tələb etməsini və 3500 manat aldıqdan sonra sərbəst buraxmasını bildirib. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində hədə-qorxu ilə tələb etməkdə şübhəli bilinən Aydın Əlislamov saxlanılıb. Xaçmaz polisi tərəfindən araşdırma aparılır.